Biz uşaq pulu dedikdə Azərbaycan evlatlarının saxlanması problemini deyirik. Necə ola bilir ki, sizin müdafiə elədiyiniz nazirlər, komitə rəhbərləri, bütövlükdə bu hakimiyyət komandası milyardlar uğraya bilirsiniz bu cəmaatın uşağına, bu millətin evladına 100 manatı qıymırsınız? Biz nə deyirik sizə? Biz deyirik sosial yardımı, ünvanlı sosial yardımı dayandırın, uşaq pulu verin. Sosial müdafiə məqsədli bu yardım sizin yerə təyin elədiyiniz adamlar tərəfindən mənimsənilir. Özünüz gedib icra hakimiyyətlərinin otağından həmin kartları tapıb çıxardırsınız ki, sosial müdafiə məqsədilə verilən yardımı icra başçılarının mənimsənilməsi bir ölkədə gizli bir hal deyil ki, Sahil Babayevin o ayırmalı olduğu pulları onun yerdəki nümayəndələri, icra hakimləri başqaları dağıdırlar. Biz nə deyirik ki? Biz metrikaya 100 manatın verilməsini deyirik. Niyə də verməyəsiniz? Ancaq bu milyardları dağıtmaq ayrı-ayrı adamlara verilib hüquq kimi. Afşorlara pul daşımaq, xaricdə zavod almaq, fabrik almaq, nə bilim, torpaq sahələri almaq, tikinti həyata keçirmək, mehmanxanalar almaq ancaq hakimiyyət nümayəndələrinə lazımdır. Bu onların işidir. Bu xalq güzaran görə bilməz. Bu xalq dənizə gedə bilməz, bu xalq ət yiyə bilməz, bu xalq balıq yiyə bilməz. Bu xalqa günah deyil bu işlər. Nə vaxta qədər bu yala hürəcəksiniz siz? Nə vaxta qədər siz bu millətin qanını içməkdə iştirakçı olacaqsınız? Şərik olacaqsınız? Nə vaxta qədər? Sabirabaddan mənə zəng gəliblər pandemiyanın bu dövründə. Polis rəisinin müavini ilə, Akşin Tağyev ilə, icra başçının birinci müavini Həsən Atdadam. İnsanlara gəlir ki, sən çayçıvı keçid açıq havadan içəri yerə. Çünki orada sərt karantin rejimi tətbiq olunmur. Bu adam açıb yayın günündə təmiz havada çayçı işlədi, deyir ki, yo, bağla keçid içəri. İndi mən sual edirəm. Bu sabotaj məqsədli qərar nəyə xidmət edir? Kimə sir deyil ki, qapalı mühitdə çayçının işləməsi daha çox karantin şərtlərinin sərtləşməsinə gətirib çıxarılır və pandemiyanın yayılmasına səbəb olar, COVID-19-un yayılmasına səbəb olar. Açıq havada niyə imkan vermirsiniz insanlar işləsin? Məqsədiniz nədir? Siz Azərbaycan xalqını yoluxdurmaqla məşğulsunuz. Mən bunu soruşuram Akşin Tağyevdən və o Həsən Atlı icra başçısının birinci mavilindən. Nə istəyirsiniz bu millətdən? İnsanlar çay satıb ailəsini dolandırırlar, buna da imkan vermirsiniz siz? Hər şeyi almışsınız, hər şeyi qafazlamışsınız, hər şeyi mənimsəmişsiniz. Buna da qıymırsınız insanlara. Olmaz axı belə, bu qədər də olmaz. Bu qədər də bu insanlara zülm eləmək, bu insandan qanını içmək olmaz axı. Nə qədər bu davam eləyəcək? Nə vaxta qədər bu olacaq? Mənim fikrimcə bu vaxta qədər olacaq ki, Azərbaycan xalqı öz hüquqlarını tələb eləmək istəməyəcək. Mən bir hakimiyyət mənsubu ilə söhbətimiz zamanı, bir neçə ay bundan qabaq, o mənə maraqlı bir ifadə işlətdi. O ifadə mənim beynimdə çox ciddi şəkildə ilişib qalıb. Biz onunla bir fikir mübadiləsi aparan zaman o mənə bir inamlı şəkildə bir ifadə işlətdi ki, bu cəmiyyətin yarısı, yarısından çoxu belə bizim əleyhimiz olsa, biz bu hakimiyyətdən getməyəcəyik. Bu, Azərbaycan iqtidarının düşüncə tərzidir. Siz biləsiniz bunu. Azərbaycan iqtidarının nümayəndələri belə ona görə düşünürlər ki, Azərbaycan xalqının hüquq çərçivəsində, qanun çərçivəsində müqavimətini hiss eləmirlər. Müqavimət bugün nədir? Müqavimət, mən hər dəfə deyirəm, bu dəfə də təkrar edirəm. Siyasi partiyalara verilən dəstəkdir. Siyasi mariflənmə işidir. Siyasi təşkilatlanmadır. Siyasi mübarizədir. İnsan haqlarının, hüquqlarının tələb olunmasıdır. İnsanların öz hüquqlarını tələb etməsidir. Budur. Nə vaxta qədər ki, Azərbaycan vətəndaşı oturub, siyasi liderlərdən ölkənin dəyişməsini tələb eləyəcək, özü bu prosesdə iştirakçı olmaq istəməyəcək, ölkə dəyişməyəcək, buna əmin ola bilərsiniz. Hakimiyyətdəkilər də belə düşünəcəklər. Mən qətiyyən şişitmirəm. Kifayət qədər səlahiyyətli adam mənə deyib bu sözü. Ölkənin yarısından çoxu da sizin tərəfinizdə olsa biz bu hakimiyyətdən getməyəcəyik. Bu, bunların istəyidir, bu, bunların fikridir. Mən sizə deyirəm ki, ölkənin 30% müsəlləh olaraq təşkilatlansa, bunlar təyyarəyə minib qaçacaqlar. Mən sizə bunu zəmanət verirəm. O sözün mənə deyilməsinin arxasında da bir qorxu elementi var.
bir narahatlıq elementi var. Mənim inatkarlığımda tərəddüd yaratmaq istəyi var. Qoy istəklərində olsunlar. Qoy o düşüncədə olsunlar ki, mən öz elədiklərimə inanmıram. Mən bu ölkənin dəyişməyində tərəddüddə olun. Bunlar belə istəyirlər. Mən millətimə inanıram və inanıram ki, bu ölkə dəyişəcək. Mən inanıram ki, Azərbaycan insanı bu ölkəni dəyişəcək, biz sizi ilə bir yerdə dəyişəcəyik. Amma o vaxt dəyişəcəyik ki, biz bir yerdə olaq. Biz bir yerdə fəaliyyət göstərək. Biz bir yerdə təşkilat quraq. Biz bir yerdə təbliğat aparaq. Biz insanları ayıldaq, biz insanları qəflət yuxusundan oyadaq, biz onları silkələyək.